hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş zingrovunu aktiv edin. Bugün Kürdəmir rayonunda baş verən dəhşətli qəzada vəfat edən və yaralanan şəxslər elə dünən başqa bir qəzada vəfat edən şəxsin dəfninə gedirlərmişdi. Qafqaz İnfo'nun verdiyi xəbərə görə bugün səhər saatlarında Kürdəmir rayonunda Mercedeslə Nissanın toquşduğu qəzada vəfat edənlər onun ailə üzvləri olub. Belə ki, Mercedesin sürücüsü Kərimov, Abbas Kərimov oğlunun qardaşı Camal Kərimov dünən avtoqəzada vəfat edib. Dünən gecə saatlarında İmişli rayonunda Kamaz və Qazel toquşub, nəticədə Qazelin sürücüsü 1961-ci il təvəllüdlü Kərimov Camal Kərim oğlu vəfat edib. Maşın sıxıldığı üçün onun meyti maşının doğranması nəticəsində çıxarılıb. Bugünkü qəzada vəfat edən 54 yaşlı Mehpare Kərimova və 46 yaşlı Aygün Kərimova mərhum Camal Kərimovun bacıları. 12 yaşlı Qorxmaz Kərimov isə Abbas Kərimovun oğludur. Sürücü Abbas Kərimov ağır xəsarətlə xəstəxanaya yerləşdirilib. Bundan başqa Nissan markalı avtomobilin sürücüsü Ceyhun Piriyevin 2 yaşlı oğlu Sabir Piriyev də vəfat edib. Xəstəxanadan Qafqaz İnfoya bildirilib ki, xəsarət alanlardan biri Bakıya göndərilib, digər 3 nəfərin vəziyyəti ağırdır. Ümumi olaraq qəzada 7 nəfər xəsarət alıb.